Klarnet ifaçısı Hüseyin Məmmədoğlu səhərin səsi proqramında qonaq olub. Klarnet ifaçısı həyat yoldaşı Aysel İbrahimovaya səhnə fəaliyyətində qoyduğu qadağalardan danışıb. Aysel'in əsas sahəsi ifaçılıqdır. Azərbaycan Milli Konservatoriyasını bitirib. Aktrisa kimi fəaliyyət göstərib, istedadlı xanımdır. Lakin aktrisa kimi işləməyi ona təqdim olunan senaridən asılıdır. Əgər senaridə kiminsə əlindən tutmaq yoxdursa, onlar çəkilə bilər. Qeyd edək ki, Hüseyin və Aysel cütlüyünün bir oğul övladı var.